Son dövrdə elə peşələr var ki, onlara maraq xeyli artıb. Çünki həmin sahələrdə çalışmaq üçün hər hansı ali təhsil tələb olunmur. Ancaq olduqca gərli hesab edilir. Konkret.az xəbər verir ki, gözəllik salonlarında göstərilən xidmətləri də bura daxil etməyə yol. Salonda işləyənlər deyirlər ki, işə düzələrkən əvvəlcə onların əl qabiliyyətinə, yaş kateqoriyasına, eləcə də xarici görünüşünə baxılır və müəyyən qədər təcrübəli olmaları tələb olunur. Yəni bunun üçün hər hansı diploma ehtiyacı yoxdur. 15 ildir saç ustası kimi çalışan Əziz Ələkbərovun sözlərinə görə ondan yalnız xarici ölkələrin birində bu sahədə işləmək üçün diplom tələb edilir. Azərbaycanda isə bu zəruri sayılmır. Bu işə can qoyanda əlbəttə gəril sayılır. Aya min 5 min arası gəlir ola bilər deyə mütəxəssis deyib. Ədilə Əliyev isə dırnaq ustasıdır. Ancaq o diplom olmasa belə işi yaxşı öyrənmək üçün kurs və seminarlarda iştirakı vacib hesab edir. 7 dildir, bərbər işləyən Mir Yusif Bağrovsa deyir ki, marağı və bir az bacarığı olanlar bir neçə aya sözü gedən peşəni mələmsəyə bilərlər. İnsan resursları üzrə mütəxəssis Sevda Quliyeva bildirir ki, ali təhsil tələb edilməyən xeyli sahə var ki, bunun üçün peşə yoluna təcrübələrə sahib olmaq kifayət edir.